Bugün Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva Beynəlxalq Sərgilər Bürosunun baş katibinin müavini Dmitri Kirkenzis ile görüşüb. Qonağı ölkəmizdə salamlayan Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva noyabr ayında Parisdə Bakının Ümumdünya Expo 2025-ə namizəd şəhər olması şərəfinə qəbulun təşkil olunduğunu, həmçinin Beynəlxalq Sərgilər Bürosunun 162-ci Assambleyası çərçivəsində Azərbaycan nümayəndə heyəti tərəfindən Bakı Expo 2025-in təqdimatının keçirildiyini xatırlatdı. Mehriban Əliyeva məmnuniyyətlə qeyd etdi ki, ölkəmiz son illər Beynəlxalq Sərgilər Bürosu ilə səmərəli əməkdaşlıq edir. Azərbaycanın beynəlxalq sərgilərdə uğurla iştirak etdiyini deyən Mehriban Əliyeva, Beynəlxalq Sərgilər Bürosunun baş katibinin müavini Dmitri Kirkenzisin bu sərgilərin keçirilməsinin dəstəyini xüsusi vurguladı. Ümumdünya Expo 2025 üçün Bakının da öz namizədliyini irəli sürdüyünü deyən birinci vitse-prezident ölkəmizin bu sahədə zəngin təcrübəsini qeyd etdi. Bildirdi ki, son illərdə Bakı bir neçə beynəlxalq tədbirə uğurla ev sahibliyi edib. Bu tədbirlərin yüksək səviyyədə keçirilməsi göstərir ki, ölkəmiz Expo 2025-in keçiriləcəyi məkan kimi seçilsə, bu tədbir də yüksək hazırlığı ilə yadda qalacaq deyə Mehriban Əliyeva, Expo 2025-in Bakıda təşkili təşəbbüsünün həm dövlət qurumları, həm hökumət, həm də cəmiyyət tərəfindən dəstəkləndiyini vurguladı. Birinci vitse-prezident ölkəmizin sərgi üçün təklif etdiyi insan kapitalını inkişaf etdirərək daha gözəl gələcək quraq mövzusunun dünya üçün aktuallığını qeyd etdi. Dmitri Kirkenzisin ikinci dəfədir ki, Azərbaycana səfər etdiyini deyən Mehriban Əliyeva, onun Expo 2025 sərgisi ilə bağlı təkliflərinin və tövsiyələrinin ölkəmiz üçün çox faydalı olacağına əminliyini ifadə etdi. Bildirdi ki, gələn il ölkəmizə növbəti mərhələ qiymətləndirmə missiyasını qəbul etmək və görülən işlər barədə məlumat təqdim etmək gözləyir. Bu nöqteyi nəzərdən Beynəlxalq Sərgilər Bürosunun baş katibinin müavininin ölkəmizə səfəri böyük əhəmiyyətə malikdir. Beynəlxalq Sərgilər Bürosunun baş katibinin müavini Azərbaycanda olmaqdan məmnunluğunu bildirdi. Dmitri Kirkenzis qeyd etdi ki, Azərbaycan dövlətinin, o cümlədən birinci vitse-prezident Mehriban Əliyevanın Bakının Expo 2025-ə namizədliyinin irəli sürməsi ilə bağlı tədbirləri dəstəkləməsi ölkəmizin bu layihəyə önəm verdiyini nümayiş etdirir.